Rusiya sülhməramlı kontingenti Dağlıq Qarabağ ərazisində tapşırıqları yerinə yetirməyə davam edir. Bu barədə Rusiya Müdafiə Nazirliyinin Dağlıq Qarabağ münaqişəsi zonasında Rusiya sülhməramlı kontingentinin fəaliyyəti barədə məlumatında bildirilib. Qeyd olunub ki, 27 müşahidə məntəqəsində Rusiya sülhməramları vəziyyəti gecə-gündüz izləyir və atəşkəs rejiminə əməl olunmasına nəzarət edirlər. Məlumata görə Rus sülhməramları Azərbaycan Respublikası Silahlı Qüvvələrinin 6 karvanının təhlükəsiz keçməsini təmin ediblər.